istəyəndə bunu çıxardıram. Deməli, indi isə mən sizə növbəti cədvəli başa salmaq istəyirəm. Növbəti cədvəlimiz toplananın komponentlərinə aiddir. Birinci toplanan, ikinci toplanan, cəzb. Deyin görün burada nə gizlənir? Birinci toplanan. Burada? İkinci toplanan. Burada? Cəzb. Birinci toplanan. Birinci toplanan. Burada? Cəzb. Ay, sağ ol. Gəlin baxaq. Mənə misalı yazmayan deməsin ki, mən düzgün yazmışam. Xeyr. Deməli, bu nə sayı? Boşlama. Boşlama. Üstə gəl. Üstə. Dörd. Bərabərdir. Səkiz. Necə tapacaq? Cəminə. Birinci, ikinci toplananı çıxacaq. Və tapacaq dörd. Deməli, boşlamaya nə yazıram? Dörd. Ay, sağ ol. Bunu misalı necə yazacaq? Mən. Hə? Mən və yazacaq. Misalı necə yazacaq? On üç. On üç. Üstə gəl dörd. Üstə gəl dörd. Bərabərdir. Boşlama. On. Necə? Zəhmə fikir nədədir sənin? 17. 17. Bəli, yazacağım 17. 17. Bunu misalı necə yazacağım? 20. 20. 13. 13. Üstə gəl. Boşlama. Və? 20. 20-dən çıxıram 13-ü və tapıram ki, cavab. Bura nə yazıram? 7. Misalı yaza bilməyən şagirdin adını qeyd etməyəcəm. İndi siz gəlirsiniz Zövqə. Əliyə buyur. Münir cavabı neçə elədi? 10. 16-dan 10 çıxdı onun. Doğrudur, keçir mən. Azər boşlama, üstə gəl. Aha. Neçə? 10, doğrudur. Bərabərdir 20. Nə yoxdur Azər? Azər nə yoxdur? Neçənci toplanan yoxdur? Afərin, tap. Aha, Məhəmməd Əli, üstə gəl neçə? 4. Aha, bərabərdir. Neçə? Cəm neçədir? 11. Afərin. Neçənci toplanan yoxdur? 2-ci. Yaxşı bax. 2-ci niyə? Neçənci toplanan yoxdur? 1-ci. Tap. Zeynəb, 1-ci toplananı necə tapacağam? Toplananı necə tapacağam? Cəmdən 2-ci toplananı çıxacağam. Afərin. Cavab neçə elədi Zeynəb? 10, 6. Aferin balama, keçir. Zəhra, nəyi axtarırıq? Nə yoxdur səndə, nə gizlənmişdi? Birinci toplanan, bəli. Məhçul birinci toplanan yox idi. Yaz, aferin. Zəhranın cavabı? Aferin, keçir. Uşaqlar, yekunlaşdırdıq. Bəli, doğru yazanlar da oldu, səhv yazanlar da oldu. Dediyim kimi, misalı ilə birlikdə yaza bilməyənləri qəbul etmirəm. Sabahların bunun yarışması var. Hazırlaşırıq.